Hayır, hər dəfə sualların sizə təqdim edəcəm. Deməli, birinci fərqdə sualımız altınlar kartı mütəməli adlandırılmaqdır. İkinci fərqdə sualımız altınların ziyaret adlandırılmaqdır. Üçüncü fərqdə sualımız altınların təbiyyəti tapılmaqdır. İndi burada həmin üç sualları ifadə edəcəyik ki, üç rəqəmlər var. Hər burada bir nəfər gəlsin, bir sualdan, bir sual nömrəsini görsün. Gəl, sonra hansı qısmanın hansı fərqdə sualıdır, onun üzərində işləyək. Göstərim, hər şəhəsiz sual edir. Deməli, etan qrupuna birinci sual düşdü, etan qrupuna ikinci sual düşdü, profan qrupuna üçüncü sual düşdü. Əyləşim rəhsiz. Və sual var. Deməli, bildiyiniz kimi, hər biriniz öz tərzdə sualınızı bildiyiniz. Və mən sizə keçdiyə cavab verirəm. Sizə düşən tərzdə sualını sizə işləyim ələdə gələcəm, orada işləyim və müəyyən vaxtdan sonra hər bir qrupda bir nəfər ona düşən tərzdə sualını təqdim edəcəm. Siz burada öz qeydlərinizə bara bilərsiniz. Boşdur. Sizin adını yazın və qeydlərinizə barın. Cavab taparsa, əliniz ağrısın. Mən siz cavabları hazır edəcəm, siz çalışırsınız cavabını.